cənnətin hüzuruna evlərə, süfrələrə daşıyan, iftarı və sahuru bərəkətli qılan mübarək Ramazan ayının bir gözəl günündə də xoş gördük sizləri. Ramazanla diriliş proqramının bugünkü hekayəsi alimin üzüntüsüdür. Günlərin bir günü bir padşah qocaman alimə qəzəblənir. Ona görə də əmr verir ki, onu şəhərin meydanında daş qalaq etsinlər. Əmrə görə şəhər əhalisinin hər biri ona bir daş atmalı və kim də daş atmazsa, onun özü cəzalandırılmalı olur. Can şirin şeydir deyə hər yetən qoca alimə daş atır. Alim buna dinmir, səsini belə çıxarmır. Daş atanlar arasında alimin 30 il dərs dediyi tələbə də olur. Odla su arasında qalan tələbə nəhayət əlinə bir az qum götürüb müəlliminə atır. Müəllim yerə yıxılıb ağlamağa başlayır. Meydana sükut sökür. Padşah alimə yaxınlaşıb ondan ağlamağının səbəbini soruşur. Qoca alim padşaha deyir, baxın, o başını aşağı salıb dayanan mənim tələbəmdir. Mən ona 30 il dərs demişəm. Bayaqdan mənə tanımadığım adamlar daş atsa da dözürdüm. Ancaq onun atdığı qum dənəsi mənim ürəyimə dəydi, canımı yandırdı. Əzizlərimizin, sevdiklərimizin və dəyər verdiyimiz insanları incitməmək və incinməmək ümidi ilə gecəniz mübarək olsun əziz dəyicilərimiz. İndi isə Şəki şəhər Cümə Məscidinin imamı Müşfiq Xəlilovun təqdimatında böyüklərə hörmət adlı söhbətimizlə davam edirik. Daha sonra gözəl bir Quran tilavəti ilə verilişimiz davam edəcək. Rabbi şirah li sadri və yəssir li əmri və hlul uqdətən min lisani yafqahu qavli. Böyüklərə hörmət, ömrünüzə bərəkət. Bəli, mövzumuz böyüklərə hörmət və sayğı göstərmək haqqında olacaqdır. Əvvəla, böyük dedikdə ilk ağla gələn uca Allah olmalıdır. Allahu Əkbər deyirik, çünki ən böyük olan O'dur. Bu mənada birinci hörmət və sayğını bir böyük kimi Allaha göstərmək lazımdır. Çünki bütün kainatı yoxdan var edən, hər şeyi yaradan uca Allahdır. Uca Allah hər baxımından, hər sahədən, hər şeydən böyükdür. Bu baxımdan uca Allahın et dediklərini etmək, etmə dediklərini etməmək, ona qarşı, onun böyüklüyü qarşısında baş əyməkdir və ona səcdə etməkdir. Uca Allah böyük olduğuna görə ona hörmət göstərmək lazımdır. Bəli, ətrafımızdakı insanlara, böyüklərə, yaşda bizdən daha çox böyük olan insanlara hörmət və sayğı göstərmək bizim borcumuzdur. Sevdiyimiz insanlara xüsusilə hörmət göstərməyimiz bizim borcumuzdur. Əgər bir kimsəni seviriksə, ona hörmət və sayğı göstərmək məcburiyyətindəyik. Sevdiyimizi iddia ediriksə, sevgimizin sübutudur sevdiyimiz insanlara hörmət və sayğı göstərmək. Necə ki, çox gözəl bir söz var. Hörmət, sayğı qayığına minmədən sevgi dənizini keçə bilməzsin. Hörmət dedikdə, sayğılı, hörmətkar insan dedikdə eyni zamanda ağlımıza ədəbli insan gəlir. Hörmət edən insan, sayğılı insan, ədəbli insan sayılır. Bu mənada ədəbli insan hörmətkar insandır, sayğılı insandır. Ədəbli insan hər cür bəladan, müsibətdən əmin olan insandır. Həzrət Mövlana çox gözəl söyləyib, ədəb bir tac imiş nuru xudadan, gey o tacı, əmin ol hər bəladan. Bəli, nəyə görə böyük insanlara, yaşlı insanlara hörmət göstərmək məcburiyyətindəyik, onlara sayğı göstərmək məcburiyyətindəyik? Çünki onlar bu hörmətə layiqdirlər. Bəzən bizim gənc ikən bildiklərimizi, öyrəndiklərimizi onlar yaşlı ikən artıq anlamağa başlayırlar. Bilmək ayrı şeydir, öyrənmək ayrı şeydir, anlamaq başqa şeydir. Onun üçün belə söyləyirlər, belə bir gözəl söz var. Gənc ikən bir insan bəzi şeyləri, hadisələri öyrənə bilər, bilə bilər,
Ama yaşlaşanda müəyyən bir yaşa gəldikdən sonra o hadisələri anlayır. Bu mənada böyük insanlar təcrübəli insanlardır. Onlara hörmət göstərmək, saygı göstərmək bizim borcumuzdur. Bişri Hafi deyilən məşhur bir zat var. Bu zat İmam Malik, Əhməd İbni Həmbəl, Sufyan Sevri kimi alimlərin dövründə yaşamış bir zatdır. Xüsusilə Əhməd İbni Həmbəl bu Allahın salih qulu olan Bişri Hafini çox sevərdi. Amma gəlin görək, Bişri Hafini bu vəziyyətə gətirən, bu səviyyəyə gətirməmişdən öncəki vəziyyəti, öncəki həyatı necə idi? Bişri Hafi sərxoş bir kimsə olur. Allahın əmrlərini yerinə yetirən bir kimsə olmayıb. Sərxoş ikən Bişri Hafinin önünə Allah kəlməsi olan, Bismillahirrahmanirrahim bir kəlməsi olan bir kağız çıxır. Bişri Hafi o kağıza hörmət, Allaha hörmət və sayğısından dolayı o kağızı götürür, onu qurudur, müəyyən qoxular vuraraq onun başının üstündə evin bir üst tərəfinə asır. Məhz bundan dolayı Bişri Hafinin yaxınlarından birisi yuxuda ona bir səs gəlir. Allah-u Teala bildirir ki, get o Bişri adında quluma söylə ki, necə ki mənim adımı hörmət göstərib, sayğı göstərib uzat tutdusa, onu təmizlədisə, mən də onu təmizləyəcəyəm. Məhz bu hadisədən sonra Bişri Hafi bu xəbəri eşidir və ondan sonra tövbə edərək Allahın salih qullarından olmağı bacarır. Bişri Hafinin Allahın salih qullardan olmasının əsas səbəbi onun Allaha hörməti və sayğısından irəli gəlir. Allah kəlməsini görüb ona hörmət göstərməsindən irəli gəlir və bu səbəblə Bişri Hafi Allahın salih qullarından olur. Məkkənin fəthindən sonra Həzrəti Əbu Bəkir atası Əbu Quhafəni müsəlman olması üçün Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin yanına gətirir. Allah Rəsulü sallallahu aleyhi və səlləm Əbu Quhafəni gördükdə Əbu Quhafə Peyğəmbərimiz sallallahu aleyhi və səlləmdən yaşda çox böyük idi, qoca idi eyni zamanda. Allah Rəsulü sallallahu aleyhi və səlləm buyurur ki, ey Əbu Bəkir, niyə qoca atanı yanıma gətirdin? Mən onun yanına getməliyəm. Onun yanına mən getməliydim. Ələ tərəqtəhu hətta nəkunə nəhnun ləzi nəhdi. Eynən bu ifadəni söyləyir. Onu gərək mənim yanıma gətirməzdim. Biz onun yanına gələrdik. Niyə? Çünki Əbu Quhafə böyük olduğuna görə, yaşlı olduğuna görə, qoca olduğuna görə Allah Rəsulü sallallahu aleyhi və səlləm ona bu hörməti göstərmə ifadəsində bu ifadəni, bu cümləni işlədir. Bu mənada ətrafımızdakı böyük insanlara hörmət və sayğı göstərmək bizim borcumuzdur. Onlar, əgər biraz əvvəl bəhs etdiyim üçün biz gənc ikən bəzi şeyləri öyrəniriksə, biliriksə, böyüklər, bizdən daha böyük insanlar onu artıq anlayırlar və onların təcrübələri daha çoxdur. Bu mənada onlara hörmət və sayğı göstərmək bizim borcumuzdur. Xalq arasında belə bir söz var, ağıl yaşda deyil, başdadır. Amma bu sözün əslində, bu söz tam söylənməyib, bu sözün arxası da var. Ağıl yaşda deyil, başdadır, amma ağlı başa gətirən də yaşdır. Bu mənada böyüklərimiz bu mənada hörmətlidir. Nə qədər onların yaşları çox olarsa, nə qədər böyük olarlarsa, nə qədər uzun ömürlü olarlarsa, onların təcrübələri də o zaman o qədər çox olmuş olar. Bu mənada daha çox bilgi sahibi olmuş olurlar və onun üçün böyüklərə sayğı və hörmət göstərmək hər birimizin borcudur. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bir hədis şərifində belə buyurur. Ləysə minnə mən ləm yərhəm sağirana və yuvaqqir kəbirana. Böyüklərə hörmət, kiçiklərə mərhəmət etməyən bizdən deyildir. Təsəvvür edin. Allah Rəsulü sallallahu aleyhi və səlləm ləysə minnə ifadəsini işlədir. Bizdən deyildir ifadəsini işlədir. Kimlər üçün? Kiçiklərə mərhəmət göstərməyən, böyüklərə hörmət göstərməyən şəxslər üçün. Bizdən deyildir nə deməkdir? Allah Rəsulü sallallahu aleyhi və səlləm
və onun ətrafındakı əsabələri qəst edir. Biz ifadəsini işlədərək. Yəni, bizdən deyildir. Yəni, müsəlmanlardan sayılmaz. Yəni, bir şəxs böyüklərə, ətrafındakı insanlara, böyük insanlara, atasına, anasına hörmət göstərmirsə, o şəxs ləysə minnə, bizdən deyildir. Bu, ciddi bir xəbərdarlıqdır. Xüsusilə, bu hədis-i şərifin üzərində çox düşünüb və buna görə əməl etmək lazımdır. Bəli, eyni zamanda ata-anamız böyük olduğuna görə bizim onlara itaat etməyimiz, hörmət və sayğı göstərməyimiz şərtdir. Həm ata-anamız olduğuna görə, eyni zamanda böyük olduğuna görə hörmət və sayğı göstərmək məcburiyyətindəyik. Bəzi insanlar var ki, ata-anası, misal üçün, namaz qılmadığına görə, onunla tamamilə əlaqəni kəsməyə çalışırlar. Nə deyirlər? Namaz qılmır, müsəlman deyil. Müsəlman olmadığına görə onunla əlaqəni kəsməyə çalışırlar. İslamda belə bir anlayış yoxdur. Əvvəla, hər namaz qılmayan kimsə dindən çıxmış sayılmaz. Müsəlman deyildir ifadəsini işlətməyimiz doğru deyildir. Hər namaz qılmayan kimsə müsəlman deyildir demək İslam fıqqına görə, İslam əqidəsinə görə də doğru bir ifadə deyildir. Bu mənada, ata-anamız əgər müsəlman olmasa belə ona hörmət göstərmək məcburiyyətindəyik. Uca Allah bir ayədə buyurur ki, Loğman surəsi 15-ci ayədə, əgər ata-ananız bir xüsusda, Allaha şərik qoşmaq xüsusunda bilmədikləri bir mövzuda əgər sənə təzyiq göstərərlərsə, bu mövzuda onlara itaət etmə. Fələ tudiəhumə, bu mövzuda onlara itaət etmə. Və sahibhumə fiddunyə məğrufə, qalan dünya işlərində onlarla gözəl keçin, deyir. Ata-ananız olduğu üçün müsəlman sayılmasa belə, müsəlman olaraq qəbul etməsən belə, ata-ananız və eyni zamanda sizdən böyük olduğuna görə onlarla dünya işlərində gözəl keçin, deyir. Fəsahibhumə fiddunyə məğrufə. Salamın ədəblərindən birisi də sayca az olan bir qrupun sayca çox olan qrupa salam verməsi salamın ədəblərindəndir. Və eyni zamanda Allah Rəsulü sallallahu aleyhi və səlləm buyurur ki, və yusəllimu səğiru aləl kəbiri. Kiçiyin böyüyə salam verməsi də salamın ədəblərindəndir. Bu da böyüyə hörmət və sayğı göstərilməsindən irəli gəlir. Allah Rəsulü sallallahu aleyhi və səlləm başqa bir hədis-i şərifində belə buyurur. Bir kimsə, gənc bir kimsə əgər yaşlı olan bir axsaqqala ona hörmət və sayğı göstərərsə, uca Allah həmin o gənc yaşlandığı zaman ona hörmət göstərən insanlar xəlq edər. Bəli, bu dünyada nə yaxşılıq edəriksə, qarşılığını Allah-u Teala bizə verəcəkdir. Həl cəzəul ihsanu illəl ihsan buyurmurmu uca Allah? Yaxşılığın qarşılığı yalnız yaxşılıq deyilmi? Bu dünyada nə əkərsənsə, ahirətdə də onu biçərsən. Ya bu dünyada əvəzini, qarşılığını görərsən, ya da ki Allah-u Teala o dünyada sənə bu etdiyin yaxşılığın əvəzini, savabını verəcəkdir. Böyüklərimizə, bizdən yaşca böyük olan kəslərə, onların daha uzun ömürlü olması üçün və əməllərinin salih olması üçün dua etməliyik. Böyüklərimizə qarşı olan vəzifələrdən də birisi bu olmalıdır. Necə ki, Allah Rəsulü sallallahu aleyhi və səlləm buyurur, Mən dalə umruhu və həsunə əməluh. Ən insanlar içərisində ən xeyirli olanlar ömrü uzun və əməli gözəl olanlardır. Bu mənada biz də böyüklərimizin ömrünün uzun olması üçün və əməlinin daha gözəl, salih olması üçün onlara dua etməliyik. Allah Rəsulü sallallahu aleyhi və səlləm hər zaman Əbu Quhafənin misalında verdiyim kimi, Həzrət Əbu Bəşirin atasının misalında verdiyi kimi özündən böyüklərə hörmət və sayğı göstərərdi. Hətta məşhur bir bu barədə bir misal nəql edilir, anlatılır, hekayə danışılır. Vaxtı ilə bir kimsə, bir ata öz övladlarından birisinin hərəkətlərinə baxır, onun əxlaqı yönündən problemli olduğunu görür və ona qarşı bir ifadə işlədir. Oğlum, səndən adam olmaz. Vaxt keçir, zaman keçir, səndən adam olmaz deyilən bu övladı müəyyən təhsil alır. İş sahibi olur, şirkət sahibi olur və
öz özünə mən atama dərs verəcəm. Atam mənə səndən adam olmaz ifadəsini işlətmişdi. Atama dərs vermək istəyirəm deyərək bir gün artıq özünün işi var, evi var. Lazımınca yetərincə bahalı minik vasitəsi belə var. Öz otağından birbaşa atasına zəng vurur. Müəyyən ünvanı verir, bu ünvana gəlməsini istəyir. Atası təlaşlı bir şəkildə, təlaş içərisində bu adamın bəhs etdiyi, oğlunun bəhs etdiyi ünvana gəlir. Otağına daxil olur, oğlu heç ayağa belə qalxmır və birbaşa vaxtı ilə atasının ona dediyi sözü xatırlanır. Atacan, vaxtı ilə sən mənə demişdin, səndən adam olmaz. Bax, bugün mən adam oldum. Nə baxımdan adam oldum? Artıq öz evim var. Bu gördüyün şirkət mənim şirkətimdir. Bu otaq mənim otağımdır. Hər şey mənimdir. Yetərincə varım, dövlətim, pulum var. Bu sözü sənə xatırlatmaq üçün, sənə dərs vermək üçün səni bura çağırmışam, deyir. Atası bir övladına baxır, bir otağına baxır və bu sözü işlədir, bu cavabı verir. Oğlum, sən hələ də adam olmamısan. Əgər adam olsaydın, atanı öz ayağına deyil, atanı öz ayağına deyil, sən atanın yanına gələrdin. Bir böyük kimi, böyük olaraq, sən məni öz ayağına çağırmazdın. Oğlum, sən hələ də adam olmamısan. Burada atasının hələ də adam olmamasının ifadəsindən biz bunu anlayırıq. Sən hələ də bir böyük kimi mənə hörmət və sayğı göstərməyi öyrənməmisən. Bunun üçün hələ adam olmamısan. Bu mənada ətrafımızdakı insanlara, böyüklərə hörmət və sayğı göstərmək bizim borcumuzdur. Bunu İslam da əmr edir. Allah Rəsulü sallallahu aleyhi və səlləmin hədislərinə baxdığımız zaman, həyatına baxdığımız zaman da bunu xüsusi ilə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm üzərində xüsusi ilə durduğunu görürük. Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin sevimli nəvələrindən olan Həzrəti Həsəndən rəvayət olan bir hadisə də diqqətimizi çəkir mövzumuzla əlaqədar olaraq. Həzrəti Həsən rəvayət edir ki, bir gün öz anasını Kəbəni tavaf edərkən belinə alaraq Kəbəni tavaf edən bir şəxs anasına qarşı bu ifadəni işlədir. Anacan, artıq sənin mənə çəkdiyin əziyyətləri ödəmiş oldum hər halda. Bunu Abdullah ibn Ömər, Həzrət Ömərin oğlu Abdullah ibn Ömər eşidir. Abdullah ibn Ömər deyir ki, ananın səni dünyaya gətirərkən çəkdiyi bir sancısının belə əvəzini verə bilməzsən bu hərəkətində. Nəinki anan səni 9 ay bətnində daşıyıb, nəinki anan səni daha çox əziyyətlərlə böyüdüb, boya başa çatdırıb, sən bu hərəkətinlə ananın əvəzini verə bilməzsən. Bu mənada ana atamıza hörmət göstərmək eyni zamanda bir daha təşəkkürləyirəm ki, onların böyük olmasından irəli gəlir. Onlar bizdə yaşca böyük olduğuna görə eyni zamanda onlara hörmət və sayğı göstərməliyik. Ana atamızın bizim üzərimizdə iki haqqı var. Həm valideyn olduqları üçün, həm də böyük olduqları üçün. Onun üçün həm ana atamız olduğu üçün, valideynlərimiz olduğu üçün, həm də bizdən böyük olduğuna görə onlara xüsusilə hörmət və sayğı göstərməyimiz lazımdır. Böyüklərə hörmət göstərərkən yalnız müsəlmanlar, yalnız müsəlman olması şərt deyil, müsəlman olmayan böyüklərə də müəyyən İslamı çərçivədə təbii ki, hörmət göstərməyimiz lazımdır. Əgər qonşumuz böyükdürsə, həm qonşu haqları var üzərimizdə, həm də böyük olma haqları var. Qonşu olduğuna görə, həm də bizdən yaşca böyük olduğuna görə ayrıca onlara hörmət göstərməliyik. Allah Rəsulü sallallahu aleyhi və səlləm başqa bir hədis şərifində belə buyurur. Beli bükülmüş qocalar, südəmər körpələr, otlayan heyvanlar olmasaydı, üzərinizə bəla yağardı, bəla. Başqa bir hədisdə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur, böyüklərinizin yanında bərəkət vardır. Hörmət, sayğı və mərhəmət böyüklərlə kiçiklər arasında uçurumu ortadan qaldıran bir körpüdür. Elə isə gəlin bu körpünü uçurmayaq, bu körpüdən istifadə edək. Son olaraq
Mövzumuz başlayarken, söhbete başlayarken söylediğim cümleni tekrarlayarak mövzumuzu yekunlaştırmak istəyirəm. Böyüklərə hörmət, ömrünüzə bərəkət. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم يا أيها الذين آمنوا لا تأكلوا الربا أضعافا مضاعفة واتقوا الله لعلكم تفلحون واتقوا النار التي أعدت للكافرين وأطيعوا الله والرسول لعلكم ترحمون وسارعوا إلى مغفرة من ربكم وجنة عرضها السماوات والأرض أعدت للمتقين الذين ينفقون في السراء والضراء والكاظمين الغيظ والعافين عن الناس والله يحب المحسنين والذين إذا فعلوا فاحشة أو ظلموا أنفسهم ذكروا الله فاستغفروا لذنوبهم ومن يغفر الذنوب إلا الله ولم يصروا على ما فعلوا وهم يعلمون أولئك جزاؤهم مغفرة من ربهم وجنات تجري من تحت
تحتها الأنهار تجري من تحتها الأنهار خالدين فيها ونعم أجر العاملين صدق الله مولانا العظيم الله أكبر الله أكبر الله أكبر الله أكبر أشهد أن لا إله إلا الله أشهد أن لا أشهد أن محمدا رسول الله أشهد أن محمدا رسول الله حي على الصلاة حي على الصلاة حي على الفلاح حي على الفلاح الله أكبر الله أكبر لا إله إلا الله آمين اللهم رب هذه الدعوة التامة والصلاة القائمة آت سيدنا محمدًا الوسيلة والفضيلة والدرجة الرفيعة العالية وابعثه مقامًا محمودًا الذي وعدته حلت له شفاعة يوم القيامة إنك لا تخلف الميعاد برحمتك يا أرحم الراحمين اللهم لك سمنا وبك آمنا وعليك توكلنا وعلى رزقك أفطرنا Ey Allah'ım senin rızan için oruç tuttuk sana inandık sana güvendik senin verdiğin ruzi ile orucumuzu açtık bizim keçmiş və gələcək günahlarımızı bağışla. Amin. Velhamdülillahi Rabbil alemin. Şehitler ölmez, ölmez. Şehitler ölmez, ölmez. Ölü demeyin.
aman, ölü demeyin aman. Şehitler ölmez, ölmez, şehitler ölmez, ölmez, ölü demeyin aman, ölü demeyin aman. Bir kucak söz senin için, bir kucak söz senin için, bir kucak duamene, bir kucak duamene. Bir nece damla gözyaşı, bir nece damla gözyaşı, bir avuç misra sene, bir avuç misra sene. Şehitler ölmez, ölmez, şehitler ölmez, ölmez, ölü demeyin aman, ölü demeyin aman. Şehitler ölmez, ölmez, şehitler ölmez, ölmez, ölü demeyin aman, ölü demeyin aman. Bizi de tapır mı ölüm, bizi de tapır mı ölüm, bir mescidi hayatinde, bir mescidi hayatinde. Şehit kanına doydu, şehit kanına doydu, torpaklar soyuk beton, torpaklar soyuk beton. Şehitler ölmez, ölmez, şehitler ölmez, ölmez, ölü demeyin aman, ölü demeyin aman. Şehitler ölmez, ölmez, şehitler ölmez, ölmez, ölü demeyin aman, ölü demeyin aman. Hasretlerden süzülmüş, hasretlerden süzülmüş, şehadetin hasreti, şehadetin hasreti. Gözle yer yüreğim indi, gözle yer yüreğim indi, alçak vuran bir mermi, alçak vuran bir mermi. Şehitler ölmez, ölmez, şehitler ölmez, ölmez, ölü demeyin aman, ölü demeyin aman. Şehitler ölmez, ölmez, şehitler ölmez, ölmez, ölü demeyin aman, ölü demeyin aman.